İlin sonuna 3 aydan az vaxt qalır və bu qalan müddət ərzində dövlət investisiya proqramında nəzərdə tutulmuş bütün məsələlər öz həllini tapmalıdır. Bu il dövlət investisiya proqramı lazımi səviyyədə təmin edilir, kifayət qədər vəsait nəzərdə tutulmuşdur və ilin sonuna qədər bütün nəzərdə tutulmuş məsələlər öz həllini tapmalıdır. Maliyyə məsələləri ilə bağlı heç bir problem yoxdur. Büdcə göstəriciləri yaxşıdır, tam icra edilir. Ona görə investisiya proqramının icrası əlbəttə ki, təmin ediləcəkdir, buna mən şübhə etmirəm. Gələn ilin dövlət investisiya proqramı ilə bağlı ilkin təkliflər gəlməkdədir. Gələn il kifayət qədər vəsait nəzərdə tutulmalıdır ki, həm infrastruktur layihələri icra edilsin, eyni zamanda ölkə qarşısında duran əsas vəzifələr icra edilsin. Ona görə hesab edirəm ki, ilin sonuna qədər gələn ilin investisiya proqramımız artıq təsdiq edilə bilər və gələn ilin büdcəsi bu ilin büdcəsindən daha da böyük olmalıdır. Buna bütün imkanlar var və indi yaxın zamanlarda bu məsələyə də baxılacaqdır. Bildiyiniz kimi, sahibkarlığın inkişafı üçün bir çox işlər görülür. Onların arasında güzəştli kredilərin verilməsidir. Uzun illərdir ki, bu proses davam edir və hal-hazırda sahibkarlara verilən güzəştli kredilərin demək olar ki, tam həcmi əvvəlcə verilmiş və qaytarılmış kreditlər hesabına təşkil edilir. Və bu il kifayət qədər böyük proqram nəzərdə tutulmuşdur. Mənə məruzə edildi. Bu proqramın böyük hissəsi icra edilmişdir. Amma hələ də sahibkarlığa kömək Milli Fondunun sərəncamında kifayət qədər vəsait bölüşdürülməmiş, yaxud da ki, bölüşdürülmüş, ancaq verilməmiş kreditlər var. Çalışmaq lazımdır ki, ilin sonuna qədər tam həcmdə nəzərdə tutulmuş kreditləşmə təmin edilsin. Yol infrastrukturu ilə bağlı burada məruzədə göstərildi, görülmüş işlər haqqında qeyd etməliyəm ki, ilin əvvəlində nəzərdə tutulmuş layihələrin hamısı təbii ki, icra ediləcək. Ondan əlavə, il ərzində mənim bölgələrə səfərlərim çərçivəsində və yerlərdən gələn təkliflər nəticəsində yeni yol layihələri də icra edilməyə başlamışdır. Daha çox kənd yollarıdır və eyni zamanda şəhərlər arası yollardır. Onların arasında əvvəlcədən nəzərdə tutulmamış, ancaq bu ilki proqrama salınmış və indi icrası gedən layihələr arasında Qax, Zaqatala, Balakən yolunu qeyd etməliyəm. Bu yolun əsaslı təmiri bu il nəzərdə tutulmamışdır. Ancaq bölgəyə səfərim zamanı bu məsələ qaldırıldı və göstəriş verildi və indi bu yol icra edilir. Cəlilabad yardımlı yolunun bir hissəsi əvvəlki dövrdə əsaslı təmin edilmişdir, ancaq bu layihə yarımçıq qalmışdır. Cənub bölgəsinə etdiyim səfər zamanı bu məsələdə qaldırıldı və göstəriş verildi və Cəlilabad yardımlı yolunun tam istifadə verilməsi ilə bağlı bütün lazımi tədbirlər görülüb. Bu, yardımlıya Bakıdan və digər bölgələrdən ən qısa yol olacaq və bir çox kəndləri birləşdirən bir yoldur. Bizim gözəl turizm məkanımız olan Göygölə gedən yol artıq uzun illərdir ki, təmirsiz qalmışdır və Göygölü biz indi turizm mərkəzinə çevirərkən oraya böyük turizm axınına nail olmuşuq və əlbəttə ki, ora gedən yol tam yüksək səviyyədə təmir edilməlidir. Bu göstəriş də verilmişdir. Bu da o bölgədə olarkən məsələ qaldırıldı və bu yaxınlarda Şamaxı rayonunda olarkən orada da Şamaxını Lağıçla birləşdirən
yol haqqında məsələdə öz həllini tapmışdır. Bu yolun bir hissəsi istifadə verilib, qalan hissə də bu il və gələn il istifadə veriləcək. Lağıc unikal bir yaşayış mərkəzidir və oraya minlərlə, on minlərlə turist gəlir hər il. Və ən qısa yol indi Lağıca, həm alternativ yol, həm ən qısa yol indi bax Şamaxı Dəmirçi Lağıc yolu olacaqdır. Bu yol da bir neçə kəndi birləşdirən yoldur. Ona görə bunu deməliyəm ki, biz proqramı tərtib edirik, vəsait ayırırıq, ancaq il ərzində yeni təkliflər gəlir və bu təkliflər də həmişə təmin edilir. Ona görə bizim əsas fəaliyyət istiqamətimiz də bundan ibarətdir ki, Azərbaycan xalqının maraqlarını təmin edək, xalqı narahat edən məsələlər öz həllini tezliklə tapmalıdır. Çalışmalıyıq ki, gələn ilin kənd yolları proqramının tərtibində və təşkilində bütün yerlərdən gələn təkliflər nəzərə alınsın. Mən artıq ilkin məruzə edildi. Gələn il daha çox kəndi biz bu ilə nisbətən yeni yollarla təmin edəcək. Baxmayaraq ki, bu ildə yüzlərlə kəndə yol salınıb. Bu proses hələ neçə il bundan sonra da davam etməlidir ki, o vaxta qədər ki, bir dənə də bizim təmirsiz və yaxşı vəziyyətdə olmayan kənd yolu olmasın. Mən giriş sözümdə qeyd elədiyim infrastruktur layihələri arasında meliorasiya məsələləri indi ön plandadır. Bu layihələrin icrası artıq öz səmərəliyini göstərib və bu il nəzərdə tutulub ki, 150 min hektara yeni deməli, suyun verilməsi təmin edilsin və bu hədəfə biz çatmalıyıq. Gələn il isə ən azı bu günə qədər su varılmayan, yaxud da ki, su varması lazım səviyyədə olmayan 100 min hektara yeni kanallar çəkilməlidir ki, bu proses daha da sürətlə getsin. Və beləliklə, hər il su varılan torpaqların həcmi artacaq. Bu da təbii ki, özlüyündə kənd təsərrüfatının sürətli inkişafını təmin edəcək. Çünki bugündən sonra və əslində bu məqsəd vəzifə qoyulmuşdur. Əvvəlki dövrlərdə də kənd təsərrüfatının intensiv inkişafı təmin edilməlidir. Bizim torpaq fondumuz məhduddur və kənd təsərrüfatının sürətli inkişafı ancaq intensiv metodlardan asılı olacaqdır. Onların içində əlbəttə ki, aqrotexniki tədbirlər, laboratoriyaların qurulması, torpağın düzgün təhlili, bütün bu məsələlər Kənd Təsərrüfatı Nazirliyi tərəfindən təmin edilir və su varma məsələləridir. Ona görə meliorativ tədbirlər həm növbəti ilin dövlət investisiya proqramında, ondan sonraki illərdə də daim prioritet olmalıdır. Və onu da qeyd etməliyəm ki, bu il yerlərdən gələn təkliflər nəticəsində bir neçə önəmli layihəyə start verilir. Şəmkirçay su kanalının uzadılması, Goranboy rayonuna Neftçala su kanalının tikintisinin davam etdirilməsi və digər layihələr ki, bu layihələr on minlərlə yeni torpaq sahəsinə suyun verilməsini təmin edəcək. Əlbəttə ki, Taxta Körpü su anbarının mövcudluğu və yeni kanalların çəkilməsi Xızı, Siyazən, Şabran rayonlarında yerləşən böyük torpaq sahələrinə suyun verilməsini təmin edəcək. Kənd təsərrüfatı ilə bağlı bu il bir çox önəmli tədbirlər keçirilmişdir. Mənim sədrliyimlə müxtəlif sahələr üzrə müşavirələr keçirilmişdi. Pambıqçılıq, baramaçılıq, tütünçülük, fındıqçılıq, çəltikçilik, sitrusçuluq, çayçılıq. Bütün bu məsələlər çox geniş müzakirə edilmişdir. Dövlət proqramları hazırlanmışdır, təsdiq edilmişdir və bütün hədəflər müəyyən edilmişdir. Və proqramlar çox konkret xarakter daşıyır. Orada həm
icra mexanizmləri, maliyyə vəsaiti nəzərdə tutulur. Və əlbəttə ki, gələn ilin dövlət büdcəmizdə bu proqramların reallaşması nəzərdə tutulmalıdır. Bir də müşavirələrdə bütün rəqəmlər də verildi, hədəflər də qoyuldu. Əsas odur ki, bu proqramların çox operativ icra mexanizmləri təmin edilməlidir və maliyyə resursları da təmin edilməlidir. Kənd təsərrüfatının texnikasının alınması ilə bağlı bu il hesab edirəm ki, rekord ili olmuşdur. Bu il artıq 8000 texnika gətirilib, biz 10000 texnika gətirməliydik. Yəqin ki, ilin sonuna qədər qalan texnika da gətiriləcək və deməliyəm ki, texnika ilə bağlı mən indi bölgələrdə olarkən heç bir şikayət yaxud da ki, əlavə deməli, təklif də yoxdur. Biz demək olar ki, bu məsələni də həll eləmişik. Əlbəttə ki, bəzi kənd təsərrüfatı sahələrinin inkişafı üçün xüsusi texnikanın alınması davam etdirilməlidir. Biz bunu edəcəyik. Amma prinsipcə hesab edirəm ki, bu problemi də biz köklü şəkildə həll eləmişik. Heyvandarlığın sürətli inkişafı da prioritetlərdən biridir və bu istiqamətdə bu il və gələn il çox işlər görülüb, görüləcək. Əlbəttə ki, Göygöl rayonundakı süni mayalanma mərkəzinin yaradılması bu sahədə dünyanın ən mütərəqqi təcrübəni Azərbaycana gətirməyi təmin edir və yerli cinslərin sağlamlaşdırılması, yaxşılaşdırılması, cins malqaranın alınması kompleks şəkildə məsələnin həllini təmin edəcək. Ki, biz əminəm ki, bir neçə ildən sonra sütçülük və ətçilik sahəsində daha da böyük uğurlara nail ola bilək. Və yeni süd zavodları Azərbaycanda yaradılmalıdır. Çünki bu qədər ki, bizdə bu sahədə inkişaf gözlənilir, mövcud istehsal gücü bizi qane etməyəcək. Bölgələrdə logistik mərkəzlərin tikintisi başlamışdır. Biz əslində artıq neçə ildir ki, soyuducu anbarlar, taxıl anbarları, digər logistika ilə bağlı məsələləri uğurla həll edirik. Və demək olar ki, bütün bölgələrdə bu məsələlər öz həllini tapıbdır. İndi vaxt gəlib ki, böyük ixraca hesablanmış logistik mərkəzlərin yaradılması təmin edilsin. Çünki əvvəlki dövrlərdə daha çox biz məhsulun xarab olmaması üçün, saxlanması üçün, daxili tələbatı təmin etmək üçün bu işləri görürdük. Ancaq bizim ixrac imkanlarımız artacaq, indi mən bu barədə də deyəcəm və belə olan halda böyük logistik mərkəzlərin tikintisi mütləq olmalıdır. Onlardan birini mən Şəmkir rayonunda olarkən görmüşəm, oranın əslində təməlini də qoymuşam indi. Deyə bilərəm ki, bu bölgədə ən böyük logistik mərkəz yaradılıbdır və bizə bundan sonra hesab edirəm ki, ən azı 3 böyük logistik mərkəz lazımdır. Mərkəz Aran zonasında, şimal və cənub zonalarında sahibkarları da mən dəvət edirəm bu işlərə. Dövlət öz dəstəyini verəcək, kreditlər verəcək, bütün lazım infrastruktur deməli, təşkil ediləcək ki, bu bizim böyük ixrac potensialımızın inkişafı üçün mütləq lazım olacaq. İstixanaların salınması Azərbaycanda çox geniş fürsət alıb. Mən çox şadam ki, mənim çağırışım və tövsiyələrim reallaşır. Mənə bu yaxınlarda verilən məlumata görə hal-hazırda bax, bu təşəbbüsü biz irəli sürəndən sonra 400 hektardan çox sahədə yeni müasir istixanalı kompleksləri salınır. Onların bir hissəsi istifadə verilib, böyük hissəsi isə prosesdədir. İndi təsəvvür edin, 400 hektarda yeni istixanalar, haradakı məhsuldarlıq çox yüksəkdir. Bu istixanaların böyük hissəsi ixraca hesablanıb və beləliklə bizim ixracımız daha da artacaq və əlbəttə ki, böyük logistik mərkəzlərin yaradılması da bax, bu potensiala uyğun şəkildə nəzərdə tutulmalıdır. Ölkəmizdə 38
aqroparkın yaradılması prosesi gedir. Onlardan ikisi artıq fəaliyyət göstərir. Qalan aqroparklarda işlər gedir. Bu işlər tam nəzarət altındadır. Mənə müntəzəm olaraq məlumat verilir və hesab edirəm ki, bu aqroparkların uğurlu fəaliyyəti bütün deməli bizim sahibkarların diqqətini cəlb edəcək. Çox gəlirli sahədir. Həm sahibkarlar üçün, həm dövlət üçün, bizim valyuta ehtiyatlarımızın artırılması üçün. Sənaye zonalarının yaradılması artıq reallaşır. Mən bu barədə əvvəlki müşavirələrdə də demişdim, bir neçə il bundan əvvəl ki, hər rayonda müasir sənaye zonaları yaradılmalıdır. Artıq buna da biz nail oluruq. Bu yaxınlarda Neftçala sənaye zonasının açılışı oldu, Balaxanıda, Masallıda sənaye zonası yaradılır, Mingəçevirdə böyük tekstil yönümlü yüngül sənaye zonası yaradılır, Xacqabul rayonunda sənaye zonası yaradılır və İqtisadiyyat Nazirliyinə göstəriş verilmişdir ki, gələn ildə bir neçə rayonda sənaye zonalarının yaradılması ilə bağlı praktiki işlər başlasın. Burada dövlət yenə də əsas yükü öz üzərinə götürəcək. Necə ki, Neftçala rayonunda və digər rayonlarda bütün infrastruktur, bütün tikililər, ondan sonra ambarlar, istehsalat sahələri, yəni onların binaları dövlət tərəfindən tikiləcəkdir. Sahibkarlar qoy təkliflər versin, düzgün bazarın monitoringini aparsınlar. Xüsusilə o sahələrə üstünlük verilməlidir ki, biz ki o sahələrdən hələ ki idxaldan asılıyıq. Yəni idxal təhlil edilməli və idxalı əvəzləyən məhsulların istehsalı ilə bağlı təkliflər verilməlidir birinci növbədə. Və bununla bərabər ixrac potensialı olan istehsalın yaradılması da əlbəttə ki diqqət mərkəzində olmalıdır. Yəni sənaye zonalarının əsas kriteriyaları, meyarları olmalıdır daxili tələbat və ixrac. Ona görə ixrac bazarları da təhlil edilməlidir düzgün. Hansı məhsulla hansı bazara biz çıxa bilərik ki, belə olmasın ki, biz bu zonaları yaratdıq, orada məhsul istehsal olundu, sonra da onu sata bilməsinlər. Və əlbəttə ki, sahibkarlar da çox fəal bu işlərdə iştirak etməlidir. Həm bölgə sahibkarları və Bakıda yaşayan sahibkarlar bu zonaların çox böyük potensialı var. Çünki bizim ənənəvi olaraq və mən də bu barədə dəfələrlə demişəm, bir neçə sənaye mərkəzimiz var, Bakı şəhəri, Sumqayıt, Gəncə, indi Mingəçevir və digər bölgələr və əksər rayonlarda hesab edirəm ki, sənaye zonalarının yaradılması yaxşı nəticə verəcək. Xalçaçılıqla bağlı hardasa bir il bundan əvvəl, bəlkə də bir ildən bir qədər çox bu istiqamətdə də çox ciddi addımlar atılmağa başlamışdır və bu il 10 xalça fabrikinin istifadə verilməsi nəzərdə tutulur. Onlardan ikisi mənim iştirakimlə açılıb, 8-i ilin sonuna qədər açılmalıdır və gələn il indi verilən təkliflərə baxılır. Haradasa yəqin ki, 10-a yaxın fabrik gələn ildə bölgələrdə açılacaq. Və bu çox müsbət irəliləyişdir. Xalçaçılıq bizim milli sənətimizdir. Eyni zamanda xarici bazarlara çıxışı olan məhsuldur. Ölkəmizə valyuta gətirən sahədir. İşsizliyi, xüsusilə qadınlar arasındakı işsizliyi aradan götürən sahədir. Xalçaçılığın çox böyük potensialı var və dövlət vəsaiti ayırıb, bütün bu fabriklər dövlət hesabına tikilir, həm dəzgahlar, bütün avadanlıq, hər şey və ardıcılıqla bütün bir zənciri də yaradmalıyıq. Ona görə göstəriş verildi və bu il və gələn il yun qəbulu məntəqələri müxtəlif bölgələrdə açılacaq. Bu məsələ təhlil edildi, gördük ki, burada da belə xaotik bir vəziyyət yaranıbdır.
bir ya iki yerdə cəmi bizim yun qəbul məntəqələrimiz var. Onlar da belə vəziyyətdədir ki, heç olmasaydı bəlkə bundan yaxşı. Ona görə yeni müasir məntəqələr yaradılacaq, rayonlar müəyyən edildi, vəsait nəzərdə tutulub. Bu birinci məsələ. İkinci, Sumqayıt şəhərində əyrici boyaq fabrikinin tikintisi nəzərdə tutulur. Bu məqsəd üçün də vəsait ayrılıb. Ümid edirəm ki, gələn il bu fabrikin açılışı da olacaq ki, biz nə boyadan, nə ipdən, da xarici asılıqdan biz canımızı qurtaraq. Və əlbəttə ki, bundan sonra xarici bazarlara çıxışı biz təmin etməliyik və bunu etmək üçün yəqin ki, sərgilərdə, beynəlxalq tədbirlərdə daha fəal iştirak etməliyik və reklam xarakterli tədbirlər də getməlidir ki, Azərbaycan dünyaya öz milli sənətini təqdim etsin. Tikinti sektorunda canlanma gedir. Bu tikinti materialları sektoruna da müsbət təsir göstərir. Gələn il daha da sürətlə gedəcək. Hal-hazırda Bakı şəhərində 95 yaşayış binası tikilir. Bu binaların özəlliyi ondan ibarətdir ki, bu binalar yararsız vəziyyətdə, qəzalı vəziyyətdə olan binaların bəzi hallarda daxmaların yerində tikiləcəkdir. Orada yaşayan vətəndaşlara kompensasiya ödənilir, yaxud da ki, onlara kirayə pulu verilir və ondan sonra daha da böyük mənzillərlə onlar təmin ediləcək. Artıq bir layihə icra edildi və orada əvvəllər yaşamış və bugün yaşayan sakinlər də çox razıdırlar. Onlara təmirli, müasir və daha böyük həcmli mənzillər verilmişdir. Bu həm sosial layihədir, həm iqtisadi layihədir və tikinti sektoruna çox böyük bunun təsiri var. Eyni zamanda MİDA Mənzil İnşaatı Dövlət Agentliyi xətti ilə Yasamal rayonunda böyük şəhərcik tikilir və gələn il dövlət büdcəsində vəsait nəzərdə tutulmalıdır ki, həm bu layihə davam etdirilsin, həm də Hövsan qəsəbəsində MİDA-nın yeni layihəsi icra edilsin. Asan xidmət mərkəzlərinin tikintisi davam etdirilir. Yaxın aylarda Mingəçevir və Quba şəhərlərində yeni mərkəzlər açılacaq. Şəki və İmişli şəhərlərində isə gələn il yeni mərkəzlərin açılması nəzərdə tutulur. Mən hesab edirəm ki, əlavə bir neçə şəhərdə gələn il asan mərkəzlərinin tikintisi başlanmalıdır. Çünki bu layihənin çox böyük səmərəsi var, xalq tərəfindən yüksək qiymətləndirilir və bəyənmə əmsalı 100%-a yaxındır. Buna görə biz çalışmalıyıq ki, bütün bölgələrdə indi buna biz yaxınlaşırıq. Ondan sonra da hər bir yerdə asan xidmət fəaliyyət göstərsin. Asan öz funksiyalarını genişləndirir. İndi kommunal xidmətlər göstərilir, abad mərkəzləri yaradılır. Mən Masallıda, Balakəndə olarkən artıq orada kəndli fermerlərin məhsulları ilə də tanış oldum. Bunun çox böyük faydası var. Eyni zamanda özünü məşğulluq proqramının icrasında da abad mərkəzlərinin yaradılması böyük dəstək olacaq. Özünə məşğulluq proqramına gəldikdə əvvəlki müşavirələrdə bu barədə mən göstərişlər vermişəm. İndi qanunvericilikdə də lazımi düzəlişlər edilib ki, Əmək və Sosial Müdafiəsi Nazirliyinin kifayət qədər böyük vəsaiti yaranacaq və bu vəsait də özünü məşğulluq proqramının icrasına yönəldilir. İlkin məlumat müsbətdir. Yerlərdə çox böyük həvəslə bu məsələ qarşılanır. Əlbəttə ki, dövlət, yəni ağır vəziyyətdə yaşayanlar üçün yəni, dövlət hesabına pulsuz imkan yaradır, vasitələr verir ki, onlar bundan sonra öz dolanışığını lazımi səviyyədə təmin etsinlər. Turizmin inkişafı növbəti reallıqdır. Son bir il, bəlkə iki il ərzində sürətli inkişafı görürük. Və yerlərdə mənə xüsusilə turizm mərkəzlərində deyirlər ki, xüsusilə yay aylarında və əsas turizm
mövsümündə otellərdə yer yoxdur. Ona görə yeni otellərin tikintisi mütləq təmin edilməlidir. Yerli icra orqanları şərait yaratmalıdırlar, yerlər ayırmalıdırlar və özəl sektor fəal bu sahəyə investisiya qoymalıdır. Strateji yol xəritələrinin icrası ilə bağlı monitoring aparılır. Monitoringin nəticələri mənə məruzə edildi və monitoring göstərir ki, bəzi hallarda nəzərdə tutulan tədbirlərin icrası gecikir. Buna yol vermək olmaz. Bütün dövlət qurumları qarşısında vəzifə qoyulmuşdur. Hər bir dövlət qurumu bilir nə etməlidir. Ona görə bəzi qurumlarda strateji yol xəritələrinin icrası 50%-dir, 70%-dir, bəzi qurumlarda 10%-dir, 15%-dir. Bunun izahatı tələb olunmalıdır. Mən bu göstərişi verirəm. Və tezliklə bax, bu gecikməni buraxan qurumlar düzəlişlər eləsinlər. Bütövlükdə strateji yol xəritələrinin qəbulu və elan edilməsi çox ciddi islahatdır. 164 prioritet və 683 tədbir nəzərdə tutulmuşdur. Onların hamısı 2020-ci ilə qədər öz həllini tapmalıdır. Ona görə tezliklə bu məsələ ilə bağlı monitoringin nəticələri və burada qüsur buraxan qurumlar tezliklə düzəlişlər etməlidirlər. Mənə mütəmadi olaraq məlumat veriləcək, yubanma aradan qaldırılmalıdır, adiyyəti dövlət qurumları nəticə çıxarsınlar. İndi isə bu il bizim qeyri-neft ixracımızla bağlı bəzi rəqəmləri mən səsləndirmək istəyirəm ki, Azərbaycan ictimaiyyəti görsün ki, bax, bizim işimiz necə gözəl nəticə verir. Bu rəqəmlər 8 ayını əks etdirir, 9 ayın rəqəmləri yəqin ki, bir qədər sonra çıxacaq. Yəni, 8 ayın göstəriciləri İndi Azərbaycan ictimaiyyətinin diqqətinə çatdırılacaq. Deməli, ixracımız hansı səviyyədə artıb? Tərəvə istehsalı 68%. O cümlədən pomidor 60% və bugün qeyri-neft sektorunun ən çox gəlir gətirən deməli, sahə pomidor ixracıdır. 8 ayda bu ölkəyə 128 milyon dollar gətiribdir və 59% artım var. Kartof 63%, salat tərəvəzi 20%, soğan 15 dəfə ixrac artıbdır. Pambıq 2.4 dəfə, o cümlədən pambıq lifi 8.4 dəfə. Meyvə ixracı dövlükdə 12% artıbdır, ancaq burada alma və şaftalı hər biri 2 dəfədən çox artıbdır. Süd məhsulları 4 dəfə ixrac artıb. Spirtli və spirtsiz içkilər 28%, onun içində şərab 56% artıb. Meyvə və tərəvəz emalı məhsulları 50%, tütün məmulatları 45%. Çay 63%, bitki və heyvan mənşəli yağlar 19%, şokolad 65%, sənaye məhsulları qızıl 56%, elektrik enerjisi 4.1 dəfə, alüminium 28%, kimya sənayesi məhsulları 25%, plastiklər 14%, mis filiz konsentratları 94%, avadanlıqlar, mexaniki qurğular 48%, mis və ondan hazırlanan məmulatlar 54%, toxuculuq məmulatları 92%, elektrik avadanlıqları və hissələri 75%, daş, gips, sement 34 dəfə. Bax, bu rəqəmlər
ən yaxşı göstəricidir. Onu göstərir ki, qeyri-neft sektorunun inkişafı ilə bağlı bizim bütün vəzifələrimiz uğurla icra edilir. Və əvvəlki dövrlərdə də mən qeyd etmişdim ki, bizim əsas prioritetimiz qeyri-neft sektorunun inkişafıdır. Ondan sonrakı dövrlərdə daha çox məsələ qoyulur ki, qeyri-neft ixracının artımına biz nail olaq və buna da biz nail oluruq. Çünki budur bizim gələcək inkişaf perspektivlərimiz. Qeyri-neft sektorunun ixracı bizə böyük həcmdə valyuta gətirir. Bu elə işimizin birinci mərhələsidir. İndi aqroparklar, istixanalar, deməli heyvandarlıq, sənayeləşmə siyasətimiz bundan sonra daha da böyük nəticə verəcək. Və mən həmişə deyəndə ki, ölkəmizin gələcək inkişafı ilə mənim çox nikbin fikrim var, bax, buna mən əsaslanıram. Ölkəmizin ictimai-siyasi vəziyyəti də bir çox ölkələr üçün nümunə ola bilər. Xalq iqtidar birliyi həmişə olduğu kimi möhkəmdir. İqtisadi göstəricilər bugün müşavirədə bu göstəricilər səsləndi. Hər bir ölkə üçün nümunə ola bilər. Və perspektivlərimiz sənaye, kənd təsərrüfatı, infrastruktur, Bakı-Tbilisi-Kars dəmir yolu, Cənubi qaz dəhlizinin icrası, Azəri-Çıraq günəşli yatağının işlənməsi bu elə sadaladığım əsas istiqamətlərdir. Ona görə əminəm ki, nəinki bu ilin sonuna qədər, bundan sonraki illərdə də ölkəmiz uğurla inkişaf edəcək. Azərbaycan həmişə zirvələrdə olacaq. Sağ olun.